Onlar hər gün Füzuli bağına gəlib domino ya da nərd oynayırlar. Nə qışın soyuğu, nə də yayın istisi bu adamları öz hobbilərindən vaz keçirir. Kimi qurdunu öldürməyə, kimi də işsizliyin ağrısını ovutmağa gəlir bura. Bura uzaqdan da gələn var, Həsən Ağa Bakinski kimi. O hər gün bayıldan bu bağa gəlib nərd oynayır. Həvəşkarım da. Onun oynayanı da bunlar. Mən oynayanıyam da bunu. Ona görə Həsən Ağa Bakinski mənim deyirlər. Ona onu deyirlər. İndi kim odur? Hələlik mənə. Qabiliyyət mənim əlimdə dedi. Həsən Ağa Bakinski udmalıdır. Kim udmalıdır? Mən bayıldan asobu gələn Füzuli meydanına nərd oynamağa. Bizim evlər burada idi, yaxında idi. Söküldü, getdim ora. İndi gəlmişik, burada nərd oynamağa. Hamının başı qarışıqdır. Şıdırğı oyun gedir. Suallar cavabsız qalır. Sanki başlarını qaşımağa macal tapmırlar. Nə diqqətləri var, masaya tikilib. Tutdum. Avarotda tutdum yalan. Özünə oyun yoldaşı tapa bilməyənlər dostlarının başının üstünü kəstirib tamaşaçıya çevrilir. Oyun azaqlı oyundur da, maraqlı oyundur. Yerə də soyuq hissləm. Həm də bu intensiv var ona görə. Biz bunun intensivini deyirik. 5. Bu nərd taxta isə sahibini gözləyir. Hələ ki, onu əlinə götürüb masa üzərinə qoyan yoxdur. Belə getsə, bir Həsən Ağa Bakinski də çıxar və bunu sahibsiz buraxmaz. Nə çox işsiz. Right there.